30 gün it yeməyi yiyən şirkət sahibi dünyanı şok edib. Həkimlər icazə verdi, deyir. İt qidaları şirkətinin rəhbəri məhsulunun keyfiyyətini sübut etmək üçün sosial şəbəkədə 30 gün ərzində yalnız it yeməyi ilə qidalanacağını bildirib. Bununla da həm tərkibində yüksək protein olan qidaların heyvanlar üçün faydalı olduğunu sübut etməyə, həm də şirkətini reklam etməyə çalışıb. Amerika Birləşmiş Ştatlarının Texas ştatındakı Monster Milling şirkətinin prezidenti Mitch Felderhoff qarşısına qoyduğu məqsədə çatıb. Bütün dünyada canlı yayımda it yeməyi yiyən iş adamının videosu viral olub, satışlar rekord həddə çatıb. Mitch quru it yeməyi ilə qidalanma qərarından əvvəl həkimlərlə məsləhətləşdiyini və hər həftə lazımlı müayinələrdən keçdiyini bildirib. Onun sağlamlığına təhlükə yaradacaq heç bir hal aşkarlanmayıb. Hətta müsahibəsində bu təcrübədən sonra qida rasionunda xeyli dəyişiklik etdiyini və yağlı, ağır yeməklərdən imtina etdiyini bildirib.